Salam, hər vaxtınız xeyirli olsun istəyik tamaşaçılar. Sağlıq olsunun növbəti buraxılışı efirdədir. Endokrin mərkəz endokronoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bu gün də biz sizə təbii ki, endokrinoloji xəstəliklər barəsində söhbət açacağıq. Və bu gün maraqlı olsun deyənə ötən verilişlərdə toxunmadığımız osteoporoz mövzusunu seçdik. Yaş artdıqca bu xəstəliyə, bu problemə tutulma faizimiz də artır. Bu problem nədir? Bu problemdən necə qorunmaq olar? Qorunmaq mümkündürmü? Kimi suallara aydınlıq gətirmək üçün təbii ki, studiyamıza endokrinoloq dəvət etmişik. Bugünkü qonağımız Endokrin Mərkəzinin həkim endokrinoloqu Qarayeva Xəyali xanımdır. Xəyali xanım, studiyamıza xoş gəlmişsiniz. Sağ olun, doktor. İlkin olaraq, Xəyali xanım, istərdim başlayaq. Osteoporoz nədir? Ümumiyyətlə, osteoporoz deyəndə insan nəyə başa düşməlidir? Mən də doktor ilk öncə sizi və bizi izləyən bütün tamaşaçıları salamlayıram. Osteoporoz xəstəliyi ümumiyyətlə el arasında sümük əriməsi adı ilə daha çox tanınmışdır. Nədir sümük əriməsi? Sümük əriməsi sümüklərin mineral tərkibinin azalması və bunun nəticəsində onların kövrəkləşməsi, daha asan qırıla bilir bir hala gəlməsi ilə nəticələnən sümüklərin metabolik bir xəstəliyidir. Elə sırf metabolik bir xəstəliyi olduğuna görə, əlbəttə ki, endokrinoloq olaraq biz bu işlə, yəni bu xəstəliklə məşğul oluruq. Son illərdə siz də düzgün qeyd elədiniz, görülmə sıxlığı getdikcə artmışdır və çox önəmli deyərdim ki, bir sağlıq probleminə çevrilmişdir. Bunun səbəbi nədir? Çünki son illərdə insanların ortalama yaşam dövrü uzanmışdır, yaşlı əhalinin sayı artmışdır və buna bağlı olaraq da osteoporoz da dediyimiz kimi yaşlıların da daha çox xəstəliyə kimi qəbul olunduğuna görə, buna görə də osteoporozun görülmə sıxlığı da daha da artmışdır. Statistik çalışmalara görə 50 yaşından yuxarı, dünya əhalisi üzərində əlbəttə ki, 50 yaşından yuxarı hər 4 qadından birində və hər 8 kişidən birində osteoporoz xəstəliyi ilə qarşılaşırıq. Buradan da görünəcəyi kimi osteoporoz daha çox qadınlar arasında yayılmışdır. Ümumi götürsək, ümumi osteoporozlu xəstələrin 80%-ni demək olar ki, qadınlar təşkil edir. Nəyə görə məhz qadınlar? Elə söhbətin bu məqamında istəyərdim, buna da bir açıqlama verək. Çünki qadınlarda estrogen deyilən bir hormon var, buna qadınlıq hormonu da deyirik. Bu hormonun sümüklər üzərində çox mühüm müsbət təsirləri var. Belə ki, sümüklərə kalsiumun daxil olmasına şərait yaradır estrogen hormonu, sümüklərin dağılmasının qarşısını alır estrogen hormonu və müəyyən bir yaşdan sonra qadınlar 40-45 yaşından sonra klimaksa girdikləri vaxtda həmin bu hormonun sintezi azalır və onun sümüklərə göstərdiyi müsbət təsir də aradan götürülmüş olur. Və nəticədə həmin yaşdan sonra, xüsusən qadınlarda, sümüklərdə kövrəkləşmə, dağılmağa meyillilik, yumuşalma kimi əlamətlər yaranır ki, bu da son nəticə olaraq osteoporozun yaranması üçün şərait yaratmış olur. Bundan əlavə, bir də ümumilikdə götürdükdə qadınların skelet quruluşu, sümüklərinin strukturası əlbəttə ki, kişilərə nisbətən daha incə quruluşda olduğuna görə bu da bu və digər dərəcədə osteoporozun qadınlar arasında yaranmasına əlbəttə ki, səbəb olan faktorlardan biridir. Yəqin ki, hər bir xəstəliyin növləri olduğu kimi osteoporozun da növləri var. Bax, bu hansı növlərdir? Osteoporoz əsasən iki növə ayrılır. Birinci növ buna birincil osteoporoz da deyilir. Yəni ki, yaşlanma nəticəsində yaranan osteoporoz. Qadınlarda əsasən klimaksdan sonraki dövrdə, kişilərdə isə 60 yaşından yuxarı birincil osteoporoza rast gəlinir. İkinci növ isə ikincili osteoporoz adlanır. Bu da hər bir yaşda ola bilər. Müxtəlif səbəblərdən, müxtəlif xəstəliklər nəticəsində yaranan osteoporoz növüdür. Buna da ikincili osteoporoz deyirik. Sümük nədir? Sümük nədən ibarətdir? Sümüyün nə rolu var? Necə olur ki, bu sümük dağılır və osteoporoza keçir? Bax, ümumiyyətlə, sümük barəsində qısa bir məlumat verək.
Osteoporoz dedik ki, sümüklərdə yaranır. Bəli, sümüyün quruluşunu hər bir insan bilməlidir. Ümumiyyətlə, skeletimiz 206 sümüyün birləşməsindən təşkil olunmuşdur. Ümumi bizim skeletimiz, sümüklərimiz bizim dayaq hərəkət aparatımızı təşkil edir və daxili orqanlarımızı xarici təsirlərdən qoruyur. Bütün mineralların mənbəyi və deposu sayılır sümük toxuması və bununla yanaşı sümük toxuması canlı bir toxumadır. Yəni, daima özünü yeniləmək qabiliyyətinə malik olan bir toxumadır. Sümük toxumasında sümük yaranma və sümük dağılma prosesləri bütün ömrümüz boyu bir-birinə əvəz edir. Lakin bu proseslərin sürəti bir qədər dəyişir. Belə ki, erkən uşaqlıq yaşlarında və gənc yaşlarında sümüklərdə sümük yaranma prosesləri üstünlüyü təşkil edir və bunun sayəsində sümüklərimiz böyüyür və skeletimiz formalaşır. Bu, müəyyən bir yaşa qədər bu tempdə davam edir. Daha sonra 30 yaşına qədər sümük yaranma prosesləri üstünlüyü təşkil etdiyinə görə artıq biz 30 yaşında maksimum sümük kütləsinə malik oluruq. Və 30 yaşından sonra getdikcə sümük dağılma prosesləri daha sürətlənməyə başlayır və 35 yaşından sonra biz artıq sümük kütləmizi itirməyə doğru gedirik. Yəni, sümük dağılma prosesləri sümük yaranma proseslərinin üzərində daha çox üstünlüyü təşkil edir. Buna görə də bu sadaladığım əlbəttə ki, fizioloji proseslərdir. Yəni, hər bir insan həyatında olur və bura əlavə bir risk faktoru da qoşulduğu andan etibarən osteoporoz yaranması üçün ideal bir şərait yaranmış olur. Yəni, artıq müəyyən yaşdan sonra sümüklər kövrək olur. Ən çox osteoporoza məruz qalan sümüklər bud qalça sümüyüdür, onurğa sütunudur, bir də əl biləyi sümükləridir. Daha çox osteoporotik dəyişikliklərə məruz qalır. Mən istərdim ilk olaraq risk faktorlarından danışaq. Osteoporozda ola biləcək risk faktorlarını iki qrupa ayırmaq olar. Birinci qrupda dəyişdirə bilməyəcəyimiz risk faktorları durur ki, bunlara hansılara aiddir? Yaş, cins, irq, genetika, aşağı bədən şəkili olmaq, erkən klimaksa girmək, qadınlarda erkən klimaksa girmək, bunlar risk faktoru sayılır osteoporoz üçün. Yəni ki, qadın cinsinə mənsub olanlarda, yaşlılarda, ağ irqə mənsub olan insanlarda, ailəsində osteoporozu olanlarda, aşağı çəkili bədən quruluşuna malik olanlarda, erkən klimaksa girmiş qadınlarda osteoporozun görülmə faizi daha yüksəkdir. Yəni, bu risk faktorlarını dəyişmək heç birimizin əlində deyil. İkinci qrupda isə dəyişdirə biləcəyimiz, yəni aradan qaldıra biləcəyimiz risk faktorları durur. Bunlar hansılardır? Bu, yetərsiz kalsium və vitamin D alımı başda gəlir. Daha sonra hərəkətsiz yaşam tərzi və siqaret çəkmə və alkoqol istifadəsi kimi zərərli vərdişlərdir. Yəni, bizim əlimizdədir, əlbəttə ki, bunların hər biri düzgün qidalanaraq, yetəri miqdarda kalsium və vitamin D alaraq, hərəkətli yaşam tərzi keçirdərək, zərərli vərdişlərdən uzaq duraraq biz bu risk faktorlarını aradan qaldıra bilərik. Risk qrupları içərisində bir digəri müəyyən qrup dərman preparatlarının qəbulu. Belə ki, bunlara aiddir steroid preparatları, bir sıra mədə qoruyucu preparatlar, sinir psixopozunlular zamanı istifadə olan antidepressantlar, antiepileptik preparatlar, bu preparatların uzun müddətli qəbulu da sümüklərin kövrəkləşməsinə gətirib çıxardır. Daha sonra bir sıra xəstəliklər vardır ki, bunlar da osteoporoz üçün risk sayılır. Məsələn, endokrin xəstəliklərdən zəhərli zob, Cushing xəstəliyi, daha sonra bağırsaq bir sıra infeksion iltihabi xəstəlikləri, bunlar hamısı osteoporozun yaranması üçün risk faktoru sayıla biləcək xəstəliklərdir. Qeyd etdiyimiz risk qruplarına girən insanlar nə vaxtsa bu osteoporozdan tutulma ehtimalı digər insanlara nisbətən daha çox. Daha yüksəkdir, bəli. Bax, osteoporoz bəzən ən son halda meydana gəlir. Yəni, sınıqlar əmələ gələndən sonra xəstə həkimə müraciət edir, travmatologa, bir rengen şəkli çəkiləndə baxırlar ki, bunun sümükləri kövrəkləşib və deyirlər, sizdə osteoporoz gedir. Halbuki, bu sınıqlar ən son mərhələdir. Ki, bu mərhəliyə qədər illər vaxt keçir. Bax, mən istərdim izləyicilərimiz, bu illərdə hansı şikayətlər olur? Yəni, sınığa qədər hansı problemlər olur ki, xəstələr, onlarda bu problemlər, bu şikayətlər meydana gələndə, bu əlamətlər özünü büruzə verəndə, insanlar düşünməyə başlasın ki, bunlarda gələcəkdə osteoporoz yaranacaq. Çox düzgün qeyd elədiniz, doktor. Osteoporoz illərlə səssiz gedə bilən bir xəstəlikdir.
Amma çox təəssüflər olsun ki, elə bir əlamət, elə bir şikayət özünü yəni aydın şəkildə biruzə verəcək, elə bir şikayət də vermir. Elə ona görə də bu xəstəliyə bəzən səssiz oğru da deyilir. Yəni xəstələr ilbəil öz sümük kütləsini itirirlər, lakin bunların heç bir şikayət, heç bir narahatçılıq vermədiklərinə görə osteoporoz olduqlarının xəbərləri belə yoxdur. Yəni sümüklər günü-gündən kövrəkləşir, zərifləşir və elə bir hala gəlir ki, adi bir travma nəticəsində və yaxud da durduğu yerdən hətta yıxıldığı halda xəstələrdə sınıqlar yaranır. Ancaq sınıq yaranandan sonra aydın olur ki, bu xəstədə osteoporoz imiş, əlbəttə ki, artıq bundan sonra iş işdən keçmiş olur. Ən çox qorxulan but sümüyü sınıqlarıdır. Belə ki, but sümüyü sınmış insanlarda yatağa bağlı olurlar belə insanlar, yataq xəstəsinə çevrilirlər. Xəstələrin əksər faizi əvvəlki yaşantılarına dönə bilmirlər. 30%-dən çoxu hərəkət aktivliyini itirərək bu və ya digər dərəcədə əlillik dərəcəsi alır. 20%-ə qədəri hətta ilk bir il içərisində həyatlarını dəyişirlər. Yəni bu qədər ciddi, bu qədər ölümə səbəb ola biləcək dərəcədə ciddi bir xəstəlikdir əslində osteoporoz. Onurğa sütununda baş verən sınıqlar əsasən döş və bel fəqərələrində rast gəlinir. Belə ki, döş və bel fəqərələri şəkildə də gördüyümüz kimi öz arasında sınıqlar yarandığına görə öz hündürlüklərini itirir, onurğanın hündürlüyü qısalır və nəticədə xəstələrdə boy qısalması kimi hallar baş verir. Bu məsələn bizə bir işarə ola bilər osteoporoz haqqında. İl ərzində 4 sm və ondan artıq əgər boyda qısalma varsa bir il ərzində bu artıq osteoporozun yarana biləməyə olacağı haqqında hardasa bizə bir işarə verir. Bundan başqa onurğada baş verən sınıqlar hansı şikayətlər verə bilər? Bel ağrıları verə bilər, əzələ gücsüzlüyü verə bilər. Hərəkət məhdudlaşması verə bilər, çox qısa bir məsafə getdikdə yorulurlar belə xəstələr, müvazinət pozunluqları verə bilər. Yəni bu və ya digər kiçik bir şikayət hiss edən xəstə mütləq şəkildə osteoporoz tərəfindən, osteoporoz yönündən araşdırılmalıdır. Yəni bu sadaladığım ağırlaşmalara gətirib çıxartmadan vaxtında diaqnozun qoyulması üçün çox vacibdir. Osteoporoz diaqnozu qoymaqdan ötürü mütləqmi insanın boyu balacalaşmalıdır? Mütləqmi insan illər keçməlidir? Mütləqmi insanda bu sınıqlar əmələ gəlməlidir? Bax, bunun diaqnozunu necə qoymaq olar? Bəli, diaqnostika çox mühümdür, hər bir insanda mühümdür. Çünki dedik ki, osteoporoz çox ciddi, hətta ölümə yol aça biləcək bir ağırlaşmalar verir. Ona görə də onun vaxtında diaqnozun qoyulması çox əhəmiyyətlidir. Diaqnozu biz əsasən sümük sıxlığını ölçməklə qoyuruq. Bu da densitometriya adlanan bir müayinə metodu ilə aparılır. Densitometriya müayinəsi çox qısa bir vaxt tələb edən, heç bir ağrısız, əziyyətsiz, rahat bir prosedurdur. Demək, bu müayinə nəticəsində insanlar sümük sıxlıqlarına görə 3 kateqoriyaya ayrılırlar. Birinci, normal sümük sıxlığına malik olan insanlar, əlbəttə ki, sağlam insanlar. İkincisi, nisbətən aşağı sümük sıxlığına malik olanlar, yəni osteopeniyalı xəstələr kateqoriyasıdır ki, bu da osteoporozdan bir yüngül etap sayılır. Və üçüncüsü, aşağı sümük sıxlığına malik olanlar, bunlar artıq osteoporozlu xəstələrdir. Yəni, artıq bu osteoporoz diaqnozunu qoyur. Densitometriyanı biz hansı insanlarda aparırıq? Birinci, 65 yaşından böyük qadınlarda və 70 yaşından böyük kişilər heç bir risk faktoru olmasa belə, mütləq şəkildə ildə bir dəfə densitometriya müayinəsindən keçməlidirlər. Yəni, yaşa bağlı yarana biləcək osteoporozu diaqnoz etmək üçün. İkinci halda yaşından asılı olmadan, yəni 65 yaşından aşağı qadınlar, 70 yaşından aşağı kişilər nə vaxt densitometriya müayinəsindən keçirlər. Hər hansı bir risk faktoru varsa həmin xəstədə, mütləq onlar da ildə bir dəfə müayinədən keçməlidirlər. Hansılardır? Sınıqları varsa, siqaret, alkoqol kimi zərərli vərdişləri varsa, erkən klimaksa girmiş bir qadındırsa, aşağı bədən çəkilidirsə, ailəsində osteoporozu varsa, hər hansı bir səbəbdən steroid müalicəsi götürürsə, və yaxud da osteoporoza səbəb ola biləcək hər hansı bir xəstəliyi varsa, bayaq sadaladığım xəstəliklərdən hər hansı biri varsa, yaşından asılı olmadan, yəni gənc yaşlarda belə bu insanlar densitometriya müayinəsindən keçirlər. Və densitometriya müayinəsi nəticəsində əsasən biz artıq sonrakı müayinə, müalicə planımızı tərtib etmiş oluruq. Xeyli xanım, mən istərdim osteoporozdan qorunma yolların, daha doğrusu osteoporoza gec yoluxma yolların, fəsadların azlaşma yolları barəsində söhbət. Bu problemdən onsuz da qaça bilmərik. Hı. Ən azından necə eləyək ki, bu proses, bu problem bizim bədənimizə daha çox zədələməsin. Bəli, mən deyərdim ki, hətta müalicəsindən də daha önəmli osteoporozdan qorunmanı bilməkdir. Yəni, hər bir insan bu baxımdan tam olaraq mariflənməlidir.
Çünki hər bir insan yaşlaşacağına görə, yəni bu problemlə üzbəüz gələ bilər. Yəni həyatın hər hansı bir dönəmində bu problemlə qarşılaşa bilər. Ona görə mütləq şəkildə osteoporozdan qorunma yollarını bilməlidir. Osteoporozdan qorunma da ən erkən uşaqlıq yaşlarından, hətta mən deyərdim ana bətnindən başlayır və bütün ömrü boyu davam edir. Xeyrə xanım, istərdim reklamlarımızı izləyək, çünki reklamlarımızın vaxtıdır. Reklamlarımızı izləyək, sonra söhbətimizə davam edək. Osteoporozdan qorunmada bizim əsas məqsədimiz nədir? Birincisi, maksimum sümük kütləsinə sahib olmaq. Necə ki, bayaq qeyd elədiyim, 30 yaşına qədər biz sümük toxuması yığırıq. Çalışmalıyıq ki, həmin yaşa qədər maksimum, yəni ən yüksək nə qədərdirsə, o qədər sümük toxumasına malik olaq. İkinci, yaşla əlaqədar ya da hər hansı bir risklər nəticəsində yaranın sümük dağılmasını, sümük itkisini azaltmaq və ən əsası da sümük sınıqlarının qarşısını almaq. Yəni, bizim osteoporozdan qorunmada əsas məqsədimiz bunlardır. Osteoporozdan qorunma birinci növbədə düzgün normal qidalanmadan başlayır. Düzgün qidalanma dedikdə kalsiumla, proteinlərlə, vitamin D ilə zəngin qidalanma nəzərdə tutulur. Kalsium sümüklər üçün çox vacibdir. Çünki kalsium sümüklərə möhkəmlik verir, onların dayanıqlığını artırır. Kalsiumla zəngin qidalar hansılardır? Hamının bildiyi kimi süd və süd məhsullarıdır. Süd, qatıq, kəsmik, pendirin bütün növləri. Daha sonra başda ispanaq və kələm olmaqla bütün yaşıl yarpaqlı tərəvəzlərdə yetəri qədər kalsium var. Balıq məhsullarında, xüsusilə qızıl balıqda var kalsium. Küncüt, badam, günəbaxan tumu kimi yiyəcəklərdə də yetərli miqdarda kalsium var. Ona görə də gün ərzində çalışmalıyıq ki, bu qidalardan hər hansı birindən müəyyən miqdarda istifadə edək ki, gündəlik tələbatımızı ödəmiş olaq. Kalsium olan gündəlik tələbat da yaşa bağlı olaraq dəyişir. Belə ki, yetkin yaşlı insanlarda gündəlik tələbat 1000-1200 mq-dırsa, hamilə qadınlarda və uşaqlarda bu 1500 mq-a qədər arta bilir. Bəzən xəstələr yetəri qədər kalsium alsalar belə və yaxud da hətta dərman şəklində bunu kənardan içsələr belə kalsium azlığından şikayətlənirlər. Yəni, gəlir qan verir, fikirləşir ki, qanında kalsium yüksək səviyyədə çıxacaq, amma görür ki, yenə də aşağıdır. Bəs bunun səbəbi nədir? Bunun səbəbi həmin insanda yetəri qədər vitamin D-nin olmamasıdır. Vitamin D də ən az kalsium qədər əhəmiyyətlidir. Yəni, sümük toxuması üçün çox əhəmiyyətli bir vitamindir. Vitamin D-nin sümük toxumasındakı əhəmiyyəti onun kalsiumu mənimsənilməsində rolu ilə izah olunur. Yəni, nə qədər kalsium da olsa, orqanizmə daxil olsa, əgər vitamin D yoxdursa, o orqanizm tərəfindən mənimsənilməyəcək. Vitamin D orqanizmə daxil olan kalsiumun qana sorulmasında, sümüklər tərəfindən istifadə olunmasına çox böyük əhəmiyyətə malikdir. Lakin əlbəttə ki, vitamin D-nin funksiyası bununla bitmir. Düzdür, 5-10 il əvvələ qədər, çox yaxın bir keçmişə qədər vitamin D dedikdə birinci növbədə raxit xəstəliyi ağla gəlirdi və vitamin D-ni ancaq sümüklərlə, sırf sümüklərlə bağlı bir vitamin kimi bilirdik biz. Lakin daha sonralar vitamin D-nin aparılan tədqiqatlar nəticəsində vitamin D-nin çox mühüm funksiyaları olduğu aydınlaşmışdır. Vitamin D mühüm bir vitamin kimi eləcə də bir hormondur. Bütün orqanizmin immun sisteminin tənzimləyicisidir vitamin D. Əgər bir insanda vitamin D yoxdursa, onun immun sistemi, immuniteti zəifləyəcək, tez-tez soyuq dəymə, infeksion xəstəliklər kimi xəstəliklərə tutulacaq. Əgər bir insanda vitamin D yoxdursa, sümüklərdə oynaqlarda ağrı, dişlərdə tökülmə, saçlarda qırılma, tökülmə halları ilə yanaşı, bir sıra digər problemlər də yaşaya bilər. Məsələn, təzyiq problemi yaşaya bilər. Artıq çəki problemi hətta vitamin D azlığından yarana bilir. Bütün bu halları, yəni vitamin D verir, bütün bu pozonlar vitamin D yoxluğu verir. Ona görə də vitamin D-nin əhəmiyyəti hər bir insan tərəfindən bilinməlidir. Bəs bu cür əhəmiyyətli bir vitamini biz hardan əldə edə bilərik? Əlbəttə ki, günəşdən. Belə bir atalar sözdə var, günəş girməyən evə həkim girər. Elə bu deyimin səbəbi də mən deyərdim ki, məhz vitamin D-dir. Çünki hər bir insanın orqanizmi günəş görməlidir, bədəni mütləq günəş görməlidir. Və günəşlənmə bu baxımdan çox vacibdir. Əlbəttə ki, ilin bütün fəsillərində günəş olmur, ancaq yay fəslində olur. May ayından sentyabr ayına qədər bizim iqlim şəraitinə də nəzər salsaq, günəş var. Və həmin aylar içərisində maksimum çalışmaq lazımdır ki, günəş vannaları qəbul edək. Günəş vannaları qəbul etmənin də öz qaydaları var. Birincisi, günəşlənmənin saatı, hansı saatlarda olmalıdır? Əsasən, səhər saatlarında günortaya qədər, günorta 1-ə, maksimum 2-yə qədər günəşlənmək lazımdır.
müddət nə qədər olmalıdır? Hər gün günəşlənmə imkanı varsa 15-20 dəqiqə, yoxdursa gün aşırı günəşlənə bilirsə, yarım saatdan 40 dəqiqəyə qədər kifayət edir. Yəni, gündəlik tələbatımızı yığmaq üçün bizə bu qədər vaxt kifayət edir. Xəstələr, ümumiyyətlə insanlar arasında belə bir fikir vardır ki, günəşdə çox otursaq, xərçəng xəstəliyi yaranar bizdə və yaxud da zobumda xəstəlik var, günəşə çıxa bilmərəm. Bunlar hamısı yanlış fikirlərdir. Çünki bizim tələb etdiyimiz, bizim istədiyimiz gün ərzində yalnızca 20 dəqiqə günəşə çıxmalardır. Yəni 20 dəqiqə ərzində nə heç kimdə xərçəng xəstəliyi yaranmayacaq və yaxud da hər hansı bir xəstəliyi ağırlaşmayacaq bu müddətdə. Ancaq vitamin D-nin gündəlik sintezi üçün bu vaxt bizə kifayət eləyir. Əlbəttə ki, düzgün günəşlənsək. Belə ki, bədən səthini maksimum çalışmalıyıq ki, günəş görsün. Məsələn, təkcə boyuna, qollara, ayaqlara yarım saat ərzində əgər günəş düşərsə, bu zaman 3000 təsir vahidi vitamin D sintezi olunacaqdırsa, bu yarım saat ərzində əgər bədənin 70% səthinə günəş işığı düşərsə, 15000-25000 vahidə qədər bu qədər yüksək təsir vahidində vitamin D sintezi olunacaq. Bir də düzgün günəşlənmənin əsas şərti odur ki, günəş qoruyucu kremlərdən istifadə olunmasın. Yəni, günəş qoruyucu kremlər necə ki bizim dərimizi günəşdən qoruyur, eləcə də vitamin D-dən də qoruyur. Yəni, krem çəkilən dəri səthində vitamin D sintezi olunmur. Daha sonra məsələn, şüşə arxasından günəşlənmək olmaz, bu da çox vacibdir. Bəzən xəstələr deyir, evdə otururam, balkonda günəşlənirəm, bu da düzgün deyil. Aradakı pəncərə, şüşə günəşdən aldığımız o vitamin D-nin bədəndə sintezi olunmasına mane olur. Daha sonra vitamin D sintezi eləmək üçün, günəşə çıxmaq üçün dəniz qıraqlarına, dənizə getmək də vacib deyil. Yəni, bəzən insanlar şikayətlənir ki, dənizə getməyə vaxtım yoxdur. Elə öz həyətlərində, parklarda, bağçalarda da oturub, yəni bədən səthini kifayət qədər, günəş görəcək qədər açıq oturub günəşlənmək kifayət eləyir. Bir də bir şey nəzərdən qaçırdılar insanlar. Məsələn, bir yay günəşlənir, yetəri qədər vitamin D depoluyur və qış ərzində əlbəttə ki, bu istifadə olunacaq. Onları unutmamalıdırlar. Bəzən yaza doğru gəlir, analiz verir, görür vitamin D-si azdır. Fikirləşir ki, bəs mən keçən yay günəşlənmişdim, haradadır mənim vitamin D-im? Vitamin D istifadə olunan bir vitamindir, hormondur. Yəni, biz yayda onu depoluyuruq ki, bütün qış boyu biz ondan istifadə edək. Bu, o demək deyil ki, bu bizə ömürlük bəs edəcək. Gələn yay mütləq yenə də vitamin D depolamalıyıq. Bəzən heç bir analizə baxmadan, heç bir qan analizi vermək istəmirlər xəstələr, elə vitamin D qəbul edirlər. Ya yaşla əlaqədar fikirləşirlər, sümüklərində kövrəklik olacaq və yaxud da digər səbəblərdən. Bu düzgün deyil. Vitamin D-nin qandakı səviyyəsinə baxmadan vitamin D istifadə etmək olmaz. Çünki vitamin D-nin azlığı qədər onun çoxluğu da orqanizmə ziyan vura bilər. Ona görə də hər bir insan mütləq şəkildə qanda vitamin D səviyyəsinə baxmalıdır. Xüsusilə müəyyən yaşdan sonra bu mütləqdir. Və vitamin D səviyyəsinə uyğun olaraq biz həmin insanlarda vitamin D vermiş oluruq. Qandakı səviyyəsini 30-un üzərində saxlayırıq biz çox vaxt. 30-dan aşağı olarsa çatışmazlıqdır artıq, 20-dən aşağı olarsa azlıq, 10-dan aşağı olarsa artıq yox dərəcəsində deməkdir vitamin D. 30-dan aşağı olanda biz 30-20 arasında daha doğrusu olanda biz belə insanlara gündəlik dozuda vitamin D veririk. 20-dən aşağı olduqda isə artıq biz belə insanları vitamin D ilə yükləyirik. Yəni yükləmə dozalarında vitamin D həftəlik, aylıq vitamin D veririk bu insanlarda müəyyən müddət. Daha sonra isə gündəlik tələbata uyğun vitamin D-yə keçirik. Vitamin D əsasən iki formada olur, D2 və D3 formalarında. Ən aktivi, ən məsləhət görüləni D3 vitamindir ki, bu da günəşdə olur. D2 vitamin isə qidalarda olur. Hansı qidalar? Bunlar da tamaşaçılara maraqlı ola bilər. Balıq və balıq yağıdır. Qaraciyərdir, yumurta sarısıdır. Bunlar vitamin D ilə zəngin olan qidalardır. Sözünüzə əlavə olaraq onu da vurğulamaq istəyirəm ki, bax, hörmətli tamaşaçılarımız bizi izləyir. Çoxları, məsələn, bizim həkim məsləhətlərindən sonra həqiqətən tutalım, nəzərə alsaq ki, bizdə günəş işıqlarının yer kürəsinə, Azərbaycan səthinə düşmə intensivliyi maydan sentyabra qədərdir. Maydan sentyabra qədər həftədə 3 dəfə, 5 dəfə 1 saat, 1 saat zaqar alan insanlarımız da var. Günəş vannaları qəbul edən insanlarımız da var. Amma onlar unutmamalıdırlar ki, onların qışda onsuz da bu D vitamin tükənəcək. Çünki D vitaminin günəşdən alınan D vitaminin müddəti 6 aydan artıq deyil. Yəni, nəzərə alsaq ki, ən axırıncı ay avqustda alıblar. Sentyabr, oktyabr, noyabr, dekabr, yanvar, fevral. Fevralın axırı artıq bitdi.
Yəni mart var, aprel var, may, hələ mayda hamı günəşə çıxmır, bir də görsən havalar soyuq olur, iyunu gözləsən, iyun bu 3-4 ay da mütləq D vitaminindən ən azından dərman şəklində və yaxud D vitamin tərkibli qidalardan daha çox istifadə etməklə bu balansı heç olmasa maya qədər uzatmaq olar. Əlbəttə bu böyük bir elmdir. Buna hər bir insan öz həkimi olmalıdır. Bu belə bir problemdir ki, müayinə etmək üçün hansısa bir laboratoriya müayinədən keçməkdən ötürü laboratoriya həkimi getmək olar. Amma gündəlik insan özü özünə rəyət etməlidir. İstər qidasına, istər həyat tərzinə və s. ilaxıra. Təbii ki, bax, məhz bu verilişimizin məqsədi də odur ki, xalqımız arasında tibbi mariflənməni artıraq. Yəqin ki, Xəyali xanım qeyd etdik ki, düzdür, osteoporozun gec yaranmağından ötürü D vitamini, kalsi preparatlarıdır. Bunların qeyd etdiyiniz kimi kifayət qədər il boyu qəbul eləməyinə ehtiyacımız var. Amma osteoporozdan müdafiədə idman növlərinin də özünə məxsus rolu var. Hansı idman növləri osteoporozun gec yaranmağına və yaxud fəsadsız keçməyinə gətirib çıxardır? Bəli, osteoporozdan qorunmada dedik, birinci atacağımız addım düzgün qidalanmadır. İkinci addım fiziki aktivlikdir. Yəni, düzənli olaraq idman hərəkətlərinə məşğul olmaq. Ümumiyyətlə, idmanla düzənli olaraq məşğul olmaq bütün hər bir insan üçün vacibdir və bütün ömrü boyu vacibdir. Gənc yaşlarında, uşaq yaşlarında idmanla məşğul olmaq sümük kütləsini artırır, yəni sümük yaranma proseslərini artırır. Müəyyən yaşdan sonra isə artıq sümük dağılma proseslərinin qarşısını alır. Ona görə də mütləq şəkildə İdman hərəkətləri vacibdir. Əsasən, hansı idman növlərindən istifadə etməlidirlər osteoporozdan qorunmaq üçün? Ağırlıq daşıyıcı idman hərəkətləri etməlidirlər. Bu nədir? Yəni, sümüyün üzərinə maksimum ağırlıq düşməlidir. Çünki sümük elə bir toxumadır ki, nə qədər çox üzərinə ağırlıq düşsə, nə qədər çox hərəkətdə olsa, bir o qədər özünü yeniləmək qabiliyyətinə malikdir. Ona görə də, məsələn, idman növlərindən sürətli qaçış, sürətli yeriş, qaçış, aerobika, rəqs, piləkənlə qalxıb düşmə kimi idman növlərini, məsələn, xəstələrə biz məsləhət görürük. Bir də bir şeyi burada nəzərdən qaçırtmaq lazım deyil ki, osteoporozlu xəstələr çox vaxt yaşlı xəstələr olur. Onlarda bu və ya digər dərəcədə ürək problemi ola bilər, görmədə pozğunluq ola bilər. Ona görə də mütləq idman proqramı seçərkən xəstəyə fərdi olaraq yanaşılmalıdır. Xəstələr müvafiq proseduralardan, müayinələrdən keçirildikdən sonra hər bir insana, hər bir xəstəyə fərdi demək, fiziki aktivliyi hansı ilə yəni məşğul ola bilər, o istiqamətlə yönləndirilməlidir xəstələr. Əsasən, əgər heç bir idman növü ilə məşğul ola bilmirsə, ya vaxt baxımından, ya hər hansı bir digər səbəbdən, ən azından gündəlik, heç olmasa həftədə 3 dəfə sürətli yerimə kimi fiziki aktivliklə məşğul olmalarını xəstələrə demək məsləhət görə bilirik. Siqaret, alkoqolun söhbətinin əvvəlində önəmli demişdim, yəni osteoporozun yaranmasında rolunu demişdim. Belə bu cür vərdişlərdən uzaq durmaq mütləqdir. Çünki siqaret həm sümüklərin dağılma prosesini sürətləndirir, həm də xüsusən qadınlarda estrogenin sümüklərə göstərdiyi müsbət təsirin qarşısını alır. Ona görə də siqareti mütləq şəkildə dayandırmaq, alkoqol istifadəsini ən azından azaltmaq osteoporozdan qorunmada çox mühümdür. Bundan başqa gündəlik istifadə olunan kafeinin miqdarını azaltmaq lazımdır. Həddindən artıq duzlu, həddindən artıq şirin qidalardan da mütləq şəkildə uzaq durulmalıdır. Yəni, ümumi yaşam tərzi dəyişikliyi edilməlidir. Xəyali xanım, bütün diaqnostika, yaranma səbəbləri, risk faktorları, əlamətləri barəsində danışdıq. Gəldik növbə müalicəsindir. Nəyə görə uzun müddət osteoporoza görə müalicə alınmalıdır? Ümumiyyətlə, nə müalicə alınmalıdır? Ümumiyyətlə, nəyə görə müalicə alınmalıdır? Burada əsas biz sümük sınıqlarının qarşısını almaq üçün müalicə edirik ki, yarana biləcək sümük sınıqlarının qarşısını alıq. Müalicənin də əsas biz densitometriya, bayaq diaqnostikasına dediyim kimi densitometriyanın nəticəsini əsasən edirik. Əgər xəstədə osteopeniya mərhələsi çıxıbsa, bu yüngül mərhələ sayılır. Belə xəstələrdə daha çox osteoporozdan qorunma yollarını, yəni düzgün qidalanmanı, fiziki aktivliyin önəmini, bütün bunları izah edirik xəstələrə. Amma osteoporoz çıxıbsa artıq, əlbəttə ki, bunun müalicəsi tamam bir başqadır və uzun illər, siz dediyiniz kimi, uzun illər bizdən tələb edir.
Ona görə müalicəni biz uzun müddət davam etdiririk ki, çünki sümük dağılma prosesləri davam edir. Yəni, normal insanda belə müəyyən yaşdan sonra sümük dağılma prosesləri sürətlənirsə, düşünün, osteoporozlu xəstələ bu dağılma prosesi daha sürətlə gedir və illərlə davam elədiyinə görə bunun müalicəsi də illərlə davam edir. Ümumiyyətlə, osteoporozun müalicəsindəki dərman preparatlarını iki qrupa ayırmaq olar. Birinci, sümük yaranma proseslərini sürətləndirən preparatlar, bunlara anabolik preparatlar deyilir. İkincisi, sümük dağılma proseslərinin ləngidən preparatlar, bunlara antirezorptiv preparatlar deyilir. İlk seçim, ümumiyyətlə, osteoporoz diaqnozu qoyularsa, biz ilk əvvəl ikincili səbəbləri araşdırmalıyıq. Yəni, sekundar nədənlər dediyimiz ikincili səbəblər araşdırılmalıdır. Məsələn, gənc bir qadındır, erkən klimaksa girib, qadında klimakterik hallar var, isti gəlmə tutmaları, əsəbilik, nevroloji hallar. Biz bu xəstədə ilk əvvəl bunun müalicəsini aparırıq. Yəni, həmin qadına estrogen hormonu veririk, hormon yerinə qoyma müalicəsi edirik və artıq ondan sonra biz osteoporozun müalicəsinə keçirik. Lakin bu estrogen hormona da toxunmaq istəyirəm. Bunu rastgele necə gəldi təyin etmək olmaz. Mütləq şəkildə xəstədən ətraflı anamnez toplanılmalıdır. Xəstənin özündə və yaxud da yaxınlarında xərçəng varsa, uşaqlıq xərçəngi, süd vəzi xərçəngi və yaxud da tromb emboliya meyilli xəstədirsə, bunlarda bu hormonun verilməsinə bir qədər diqqətlə yanaşılmalıdır. Bu cür xəstələrdə ikincili səbəblər aradan götürüldükdən sonra, yəni osteoporoza səbəb ola biləcək xəstəliklər tam sağaldıqdan sonra artıq keçirik biz osteoporozun müalicəsinə. Xeyrə xanım, növbəti sualıma keçməmişdən qabaq istərdim reklam fasiləmiz var. Reklamlarımızı izləyək, sonra söhbətimizi davam etdirərik. Osteoporozun müalicəsində ilk seçim preparatları bizdə bifosfonat qrupu preparatlardır. Bunlar müxtəlif adda, müxtəlif formada, tablet şəklində, iynə şəklində buraxılır və xəstənin yaşına, çəkisinə, yanaşı gedən xəstəliklərinə əsasən biz bu dərmanları hər hansı bir formasını təyin edirik. Tablet forması əsasən səhər ac qarına verilir xəstələrə və dərman qəbul etdikdən yarım saat, ən az 40 dəqiqə heç bir qida qəbul etməməlidirlər xəstələr. Şaqüli vəziyyətdə durmalıdırlar, uzanmaq olmaz. Çünki ya oturaq vəziyyətdə durmalıdırlar, ya da ayaq üstü vəziyyətdə. Çünki bu dərmanın geri qayıtması, refluks dediyimiz hal qida borusuna qayıda bilər və həmin dərmanın qida borusuna çox mənfi təsirləri ola bilər. Onun qarşısını almaq üçün xəstələrdən tələb etdiyimiz şaqüli qalmalardır yarım saat 40 dəqiqə ərzində və bu dərmanı bol maya ilə qəbul etməlidirlər. Ümumiyyətlə dedik, uzun illər 5-10 ilə qədər müalicə davam edə bilər bifosfonatlarla. Lakin bifosfonatların uzun müddətli qəbulu zamanı əlavə yan təsirlər də gözləyirik. Belə ki, çənə sümüyündə ağrılar, şişkinlik, gözdə yaşarma, konyuktivit, ürək ritm pozğunluğu kimi əlavə yan təsirlər də ola bilər. Ona görə mütləq şəkildə bu dərman həkim tərəfindən təyin olunmalıdır və müalicə də mütləq şəkildə həkim nəzarətində olmalıdır. Tam müalicə boyu xəstələr həkim nəzarətində olmalıdır yarana biləcək ağırlaşmaların qarşısını almaq üçün. Bifosfonatlar gündəlik, həftəlik və yaxud da aylıq aralıqlarla verilə bilər. Hansı xəstələrə biz bifosfonat verə bilmərik? Birincisi, kalsium və vitamin D səviyyəsi aşağı olan insanlara mütləq şəkildə bifosfonat verilməməlidir. Onların əvvəlcə vitamin D-ləri, kalsiumları normal səviyyəyə gətirilməlidir. Daha sonra bifosfonat müalicəsinə keçməliyik. Çünki bifosfonatlar kalsiumun səviyyəsini qanda daha da aşağı salır və çox ciddi ağırlaşmalara gətirib çıxarda bilər. Mütləq şəkildə bunlar yoxlanılmalıdır. Daha sonra mədə və qida borusuna bayaq qeyd elədiyim kimi mənfi təsirləri ola biləcəyinə görə mədə, qida borusu yırtıqları və yaxud da hər hansı bir digər xəstəliyi varsa bunlara bifosfonat vermək olmaz. Daha sonra böyrək xəstələrində bifosfonatlar təyin etmək olmaz. Yəni, çox ciddi böyrək xəstəliyi varsa, ürək ritm pozğunluğu varsa xəstədə vermək olmaz. Bir də gənc qadınlarda, nəsil artırma yaşında olan qadınlarda əgər hamiləlik planlaşdırırsa və yaxud da hamilədirsə, bunları da verilməsi məsləhət deyil. Çünki bunlar dölün skelet formalaşmasına təsir göstərən dərman preparatlardır. Ona görə əlbəttə ki, burada biz yarar-ziyan nisbətini götürürük. Yəni, çox vacibdirsə, əlbəttə ki, müəyyən bir risklər daşıyırsa xəstə ona veririk. Lakin çox da vacib deyilsə, bunu verməməyə daha çox üstünlük veririk. Əgər bifosfonat müalicəsində xəstə tabi olmursa,
və yaxud da çox ağır bir osteoporozu varsa və yaxud da hər hansı bir səbəbdən bifosfonat qəbul edə bilmirsə, belə xəstələrdə məsələn parathormon müalicəsi deyilən bir hormon var. Bu müalicəyə başlayırıq. Parathormon o əvvəldə qeyd elədiyim iki qrupdan anabolik preparatlar, yəni sümük yarama proseslərini sürətləndirən preparatlar qrupuna daxildir. Yəni artıq ağır hallarda həmin müalicəyə keçirik. Qəli xan, bax mən istərdim verilişimiz sona çatmaq üzrədir. Son olaraq bu təsadüfi yıxılmalardan, təsadüfi düşmələrdən, təsadüfi bu sınıqların əmələ gəlməsindən necə qoruna bilər bu problemdən əziyyət çəkən insanlar? Bəli, bu da çox vacib bir məsələdir. Çünki elə yıxılmalar müxtəlif sınıqlara, əlilliyə, hətta siz dediyiniz kimi ölümə gətirib çıxardır. Ona görə də bu qorunmaların hər bir insan tərəfindən bilinməyi çox vacibdir. Və həm də bu sınıqlarının əksəriyyəti 90%-ə qədəri elə təsadüfi yıxılmalardan yaranır və ən ağır da dedik bu sınıqlardır. Və bu yıxılmaların əksəriyyəti də çox maraqlıdır ki, ev şəraitində baş verir. Ona görə də hər bir insan ev şəraitində və digər seçimlərində mütləq şəkildə bu qorunma tədbirlərini bilməlidir. Birinci növbədə ayaqqabı seçimi mütləq vacibdir. Yəni, bu insanlar hündürdaban ayaqqabı geyinməməlidirlər. Ayaqqabıları rahat olmalıdır, altı sürüşkən olmamalıdır. Buna çox önəm verməlidirlər. İkinci, evdə otaqlarda işıqlanma, dəhlizdə işıqlanma maksimum dərəcədə olmalıdır. Evdəki əşyalar əl çata biləcək səviyyədə yerləşdirilməlidir. Daha sonra xüsusən piləkənlə qalxıb düşdükdə ehtiyatlı olmalıdır belə insanlar. Kənarda sürahilərdən tutub qalxıb düşməlidirlər. Bir də əsas vanna otaqları, yəni bu otaqlar daha çox sürüşkən olduğuna görə vanna otaqları xüsusi tutacaqlarla təchiz olunmalıdır ki, xəstələr, xüsusən yaşlı xəstələr onlardan istifadə etsinlər sürüşmələrin, yıxılmaların qarşısını almaq üçün. Təbii ki, bizim bu dediklərimizin hamısını yadda saxlamaq, yəni hər bir insanı yadda saxlamaq mümkün deyil. Ona görə də məsələ buna görə biz klinika olaraq yaddaş kitabçası hazırlamışıq xəstələrə. Burada həm kalsiumun, həm vitamin D-nin önəmi haqqında çox geniş məlumatlar vermişik. Hansı qidalarda var kalsium, günəşə necə çıxmalıyıq, necə günəşlənməliyik, bütün bunlar haqqında tam ətraflı məlumat verilib həmin kitabçada. Bir də fiziki aktivliklərlə bağlı bir disk hazırlamışıq klinika olaraq və burada da hansı osteoporozlu xəstə hansı idman hərəkətləri etməlidir, osteoporozdan ümumiyyətlə qorunmaq üçün hansı idman hərəkətləri, hansı idman növləri seçilməlidir, hamısı görüntülü olaraq izah olunur həmin o diskdə. Üzümü tamaşaçılara tutub demək istəyirəm ki, osteoporoz çox ciddi bir xəstəlikdir. Bundan qorunmaq üçün uşaq yaşlarından başlamaq lazımdır. Əlbəttə ki, burada iş valideynlərin üzərinə düşür. Uşaqları maksimum çalışmaq lazımdır ki, idman hərəkətlərinə, idmana daha çox sövq etsinlər. Uşaqların idmanla məşğul olmağı, onların maksimum sümük kütləsi yığmağı deməkdir. İkinci növbədə düzgün qidalanma çox vacibdir. Yəni, bütün bunlara, bütün həyatımız boyu uşaqlıqdan başlayaraq diqqət etməyimiz çox vacibdir. Çox sağ olun, Xəyirli xanım. Həqiqətən çox maraqlı mövzudur və maraqlı da söhbət etdik. Daha doğru söhbət etdiniz. Bu, təbii ki, bir veriliş vasitəsilə osteoporoz barəsində tam ətraflı məlumat vermək mümkün deyil tamaşaçılara. O, yaxşı ki, siz klinikada osteoporoz haqqında həm kitabça şəklində, Azərbaycan dilində, Rus dilində, eyni zamanda hərəkətlər barəsində disklər buraxmışsınız, yenə də Azərbaycan dilində, Rus dilində ki, insanlar ən azından həm yaşlıdırlar, hər şey yadda qalmır. Ümumiyyətlə, statistika görsədir ki, xəstə həkimə gedərkən həkim dediklərinin yalnız 5-10%-i yadda qalır, qalan heç bir yadda qalmır. Amma o kitabça və yaxud disk olduqdan sonra evdə oturub boş vaxtı oxuduqca onun hamısı barəsində, bütün problem barəsində tam məlumat əldə etmiş olur ki, bu da məhz xəstənin sağlamlığına daha tez qovuşması üçündür, xəstənin daim ayaqda olması üçündür, xəstənin daim gümrah olmağı üçündür. Bunun üçün kollektiv olaraq sizə minnətdarım bildirirəm. Və hörmətli tamaşaçılar, verilişimizin əfsuslar olsun ki, sonuna çatdıq. Və studiyamızın bugünkü qonağını bir daha böyük məmnuniyyətlə sizə təqdim etmək istəyirəm. Bugünkü qonağımız Endokrin Mərkəzinin həkim endokrinoloqu Qarayevə Xəyələdir. Endokrin Mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin.
Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Sağlam olmağa çalışın. Çünki sağlam insan sağlam düşünür, sağlam həyat tərzi sürür. Həyat gözəldir, yaşamağa dəyər, amma sağlam yaşamağa daha çox dəyər. Ona görə də daim sağlam olun. Sağlam olmaq üçün isə sağlıq olsun verilişlərini izləməyi unutmayın. Çünki bizim missiyamız sizə sağlamlığın keşiyində durma yollarını açıqlamaqdır. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşərik.